Mingəçevirdə köməksiz vəziyyətdə qalan bir az yaşlı xilas edilib. Dialoq TV Fövqəladə Hallar Nazirliyinin saytına istinadən xəbər verir ki, böhran vəziyyətlərində idarəetmə mərkəzinə daxil olmuş məlumata əsasən, Mingəçevir şəhərində bir nəfər az yaşlı mənzildə köməksiz vəziyyətdə qalıb. Hadisə yerinə cəlb olunmuş Dövlət Yanğın Mühafizə Xidmətinin müvafiq xilasetmə qüvvələri mənzilin qapısını açıb və az yaşlını adiyyatı üzrə təhvil verib. Əməliyyat başa çatıb.